olsan, dağ boyda olgun gedib, yenə də diç durmusan. Ah, bax saçlarından nur saçılır, nur, ana. Hər zaman qürurlu ol, başını diç tut, ana. Sənin şəhid bacısı, dağ gördün, dağ itirdin. Üzün nurlu bir iqid, arxa dayaq itirdin. Sənin şəhid qardaşı, yaş da olmasın gözünə, hər an şəhid olmağa hazır elə özünü. Hazır elə özünü. Sənin şəhid yarı, sənin şəhid yarı, bilirəm darıxırsan, bir ümid gələr deyə pəncərədən baxırsan. Ey, sən ey şəhid övladı, boynunu büçmə qəti, çünki heç büçülmədi atanın şux qaməti. Haqqını halal et mənə, bəlkə getdim, qayıtmadım. Son şeirdir yazdım sənə, bəlkə getdim, qayıtmadım. Tam vaxtıdır getmək üçün, düşməni məhv etmək üçün, qeyrətini çəkmək üçün. Bəlkə getdim, qayıtmadım. Getməliyəm demə getmə, kişinin borcudur getmək. Kişinin borcudur getmək. Gəlməyimə ümid etmə, bəlkə getdim, qayıtmadım. Aha, yaddaşlarda qalım gərək, vaxtdır zəfər çalım gərək, mən də şəhid olum gərək. Mən də bəlkə getdim, qayıtmadım. Dik tut hər zaman başını, yad görməsin göz yaşını, hazır elə baş daşımı, bəlkə getdim, qayıtmadım. Qarabağa gedir bu yol, dua elə mənə bol-bol, qurban olun, muğayət ol, bəlkə getdim, qayıtmadım. Ağlama gözəl sevgilim, qurban ol, dua elə qoy tez gəlim, bəlkə qayıtdım, nə bilim, bəlkə getdim, qayıtmadım. Titli kəllərinlə alıb şəşdini, ah çəkib ağlama şəhid anası. Dizlərin üstünə əlib belini, sellər tək çağlama şəhid anası. Bağırsan gəldiyi cığıra izə, quzu otardığı çəmənə düzə, yaralı könlünü hey üzə-üzə, dünyanı dağlama şəhid anası. Ruhu ildırımda şimşəklərdədir, Qarabağdan əsən küləklərdədir, həsrətli, ümidli ürəklərdədir. Sən çox matəm saxlama şəhid anası. Nə deyim, nə yazım, gələnim donur, İlhamın dünyası odlanır, yanır, sənin gözümündən yağlar sınır. Qara çal bağlama şəhid anası. Thank you.